Qoy hər kəs bilsin ki, Azərbaycan Sol Cəbhəsi Partiyası üzvlərinin, bu mübariz insanların, bu qətiyyətli insanların mübarizəsinin qabağını heç kim kəsə bilməz. Qoy hər kəs bilsin ki, bu başlanmış yürüş yalnız və yalnız qələbə ilə bitə bilər. Yalnız qələbə. Qoy Allah bizlərə kömək olsun ki, Azərbaycanda çoxdan bəri pozulmuş haqqın tənzimlənməsini, haqqın divanını təmin eləyək. Azərbaycanda haqq ədalət qalib gəlsin, düzgünlük qalib gəlsin, insanlıq qalib gəlsin. Siz əmin ola bilərsiniz ki, sizin bu mübarizənizin bu qədər məhrumiyyətlərlə, bu qədər əzab-əziyyətlərlə verdiyiniz bu mücadilənin nəticəsində olmağından asılı olaraq, onun